Salamun aleyküm dostlar, necəsiz? Baba yenidən samolyotla uçur. Görək Enis Batur babanı hara aparır? Gəlməyəm. Düş, düş Mirza. Sən iki, sən mən bir. Hara düşürük baba, görək hara düşür. Yerə düşürdün ki, düz 80 tən adam düşdü bura. Baba qoca kişidir, baba oynaya bilmir axı yaxşı. Böylər qaldı dalda, fırran. Düşdü. Ay aman, yıxıldım ki mən, paraşütdən nə tez yıxıldım. Silahlana bilseydi baba. Baba bir dənə uzi tapdı. Mən silah tapdım. Birini də tapdım, qəşək. Gəl, deyə burada var. Pompalı, mən pompalı götürdüm. Attım ora silah. Haradasın? Əqrəb tapdım. Gedə aşağı evlərə. Deyəmiyor, adam görmüşəm. Gördüm, gördüm adam. Hey, qaçır. Hey, qaçma, dur. Hey, qaçma, dayan. Dayandı. Buyurun, o mənim kilimi. Deyməyin, bu mənim kilimdir, mənim. Hara gedirsə, dayan orada. Vay aman, gülləm qovurdu. Sonra pompalı ilə öldürəcəm. Vay, atırlar. Silah, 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 silah. Silah tapa. Mənim də şey silahım yoxdur. Pompalı ilə dəyişeyim. Ona iki nəfər. İki nəfər atışırlar. Getdi, haradasan sən? Yanımda. Gəl da. Nə təri qaçı? Qırmızı paltarıyım bu. Vurdu səni. Hanı? Vurdu. Mənə də saxlayırdı bu adam. Biri də var, deyəsən, deyə. Hanı? Gizləni bir buna bak. Buna bak, buna. Ne gizləni? Akayım tap bana, akayım tap. Harada da vatanlar. Çeliğe göre ne atışım astı orada. Kim atırlar onlar güllerini? Gəlirsən, niyə qaçır. Gördüm, tez ol. Necə nə pərdi? Deyib. Buna bax. Sənsən? Yoxsa başqadan mı cürlata? Yenə görə evlərdə kim var? Sən şunu niyə gəlmirsən? Sən danışmırsan axı. Gəlirdim. Səsim gəlmədə sənə. Səs elə. Yaxşı gedirik hələ ki. Bir adam gedir. Hara gedir adam? Harada sadır, qaçır. Hakim tapsam verəcəm mən. Drop düşür bura. Gedək dropa yoxsa yox? Buraları yığımlar yalnız. Anı? Adam. Adam nə tər qaçırı? Buna bak. Hara qaçırsan? Dur orada. Böy. Babanın əlindən qaçır bak. Babanın əlindən qaça bilər o. Mənim kişim yoxdur. Mənim də yoxdur. Tapdım. Gəl maşına. Maşına qoy drova. Boy. Babanın yanında gürlətirə.
Kimsən sənə? Gözlə bir dəqiqə. Gözlə bir dəqiqə, görmə. Hət, dur orada görmə. Buna bax, buna bax, buna bax. Gəldim, ha. Kilo oğurlamaq istəyirsənsə? Hə? Kilo oğurluysan, ha, sən? Baba, kir rekorduna gəlib, ey, bura. O paltarı kimdir, sən? Qutqaya haradan oğurladın? Babanın gülləsi yoxdur, öldürəcəklə baba. Ay, ama baba güllə yıxsın tez. Nə yaxşı vinoklar var burada? Mənim vinoklarım yoxdur, vinok verirəm. Doğru deyə məndə vinok. Verə. Hə? Verə. Ay, ay baba qeymiyyə tapdı. Babaya lazım olan silah. Bəh, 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 bəh. Nə gözəl, nə gözəl. Nə gözəl, nə gözəl. Gəl, nə verim sənə? Heç nə, tapdım. Kil tapdı. Getdi droba, drobda adam var, ha. Ha, diqqətli ol, ha. Babanın əlində qırmızı AKM-i var, e? Ama mən var, əndəyə şey olsam vermə, AVM-i. AVM-i ilə baba yaxşı oynayır. Baba ilə sən AVM-i ilə oynayamazsın. Sən mənə qoru, mənə qoru, mənə qoru, görüm AVM-i var burada. Qlor mənə. Yox, bura, o bir silah, mənim silahım da avuq. Avuqdur, o da qırmızı silahdır məndə, babada. Oh, oh, babanın silahlarına bax, ey sən. Baxın. Bəh, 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 pulla alıb, ey babamın silahları. Bax, gəlim də, iki dələ qırmızı silahım var. Ver də mənə birin. Səndə qırmızı olmayacaq axı. Alacaq. Baba pulla alıb onları. Getdi droba, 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 yenə bir dənə də drop düşür. O mənim drop. Gəl, gəl, o drobu verəcəm. AVM olsa dəyişər. Hə, yox. Arada arxaya da bax, xeyi vurarlar bizi. Qoru məni. Buyur, nə pək gedirsən? Qutqo ver də mə? Babanın silahları ilə dəst olsun. Gəl. Baba qırmızı giyinib. Gəl də. Gəldim. Gəl, gəl, gəl. Ala, mən yut qalacam. Götürdü onları. Götürdü, ha? Götürdüm. Ana. Şalvar verin. Buy, şalvar var mı? Şalvar yoxdur, ala. Ala, qabı da verin, mən əyəqi alın kəsəcəm. Bəh, bəh, babanın silahı, qutqası, nə gözəl. Hamısı qırmızı. Haradadır duru? Durub, dey qabaqda. Çatdıq duruba. Baba gəlir duruba sarı, güllə gülə, qaça qaça. Amma qırmızı geyinmişəm, hər yerdən mənə görəcəklər. Durubun ətrafına bax. Mən qoruyuram sən, get duruba. Amma AVM olsa babaya verərsən ki, baba uzaqdan AVM-in xəstəsi deyir. Gəbərdir hamısın, düşmənləri. Mən səni burdan qoruyuram, qorxma. Baba səni qoruyur. Sənə güllə atanın cıbrığını çıxardaram. Qul olsa. Hə, onu da götür, getdi. Götür, gəl. Getdim. 106 mı? Götür, gəl bura, gəl baba. Arda sənə iki nəndə? Bəki evlərə giriydik. Hı? Hə. Gəl, gələk, yuxarçı duruba. Təzə durub düşdü. AVM olsa o da mən baxaram. Sən mənə qoruyarsan. Yaxşı. A, gəl də. Can baba sənə qurban. Nə varsa sən? Babanın neçin uğramazsa. Babanın neçin uğraya bilərsən. Gedirik də dropa. Gedirik də. Babanın qəşək paltarı var, hə. Qırmızı paltar, hə. Qırmızı silah. Babaya nə olub görəsən? İki dənə qırmızı silahı var baba. Bəh, bəh, bəh. İki qırmızı, iki paltar. Nə qəzək? Tapdıq da dropa, hə? Ya, o başqa dropdur, yaxşı. Ona bir baxmış, o boşdur. Ey, drop çox uzaqdır, daxı. Nə işimiz var orada, getməyək. Niyə gedək? Çox uzaqdır. Nə olsun? Yo, yo, ölər yorəcək. Adam, adam. Dur babamını vursun bir dənə. Amırımda. Sən elinə o qoymasın. Baba cüzdəşib ha yaman. Babaya da güllə saxladı ha. Artıq paltarı olsa verərsən mənə. Olsa ha. Baba yaman cüzdəşib ha. İmkan verirsən ki mən bura. Burada atışma gedirik.
Şöyle böyle sırada tutalım. Evlerde adam olsun he. Bana evlerde adam olsun. Mermi de yok değil mi? Geldim geldim. Geldim. Arda. Ardadılar da hoş. Gereği ve hafta. Aha aha. Cizene cizene gel, cizene cizene gel. Arda doğu, Arda doğu. Ay, gel, gel ama. Sen yanma gel, sen yanma gel. Sen yanma gel, gördüm, gördüm. Gözü. Beni vurursan, gelirsen yanma. Biri de var. Öldüm. Ha, biri de var, biri de var, biri de var. Ay aman, arkamdaydı. Ne hepsi oldu bana bak.